Hörmətli dostlar, mən bu gün sizin xidmətinizdə izahat verəm necə serveri biz bərpa etməliyik. Amma bu barədə danışmamışdan qabaq izni icazə verin gedək bir proqram bərabər yendirək. Siz ki, siz sitə idarə eləyəz, gərək bu proqram ola. Bu proqram sizə yardım edir ki, zip proqramları unzip eləyəz, yəni kilitli olan faylları açıb ondan faydalanasınız. İcazə verin bu adresi mən zoom eləyim sizə. Bu adresdir rarlab.com. Yəni bu adresə gedəcəksiniz. Sol tərəfdə downloads. Burada müxtəlif dillərdə bu mesela proqramı yerləşdirib. Mən üçün İsveçdə yaşayıram, elə İsveç dilində seçmişəm. Burada bu icazə verin baxsaz yazıb Swedish, yəni İsveç. Parantez içində yazıb 32 bit, aşağıda yazıb 64 bit. İcazə verin bunu bizlərə zoom edeyim. Bəli, bu da zoom oldu. Bunu deyirəm, Swedish yazıb 32 bit, yazıb Swedish 64 bit. Bizim o operativ sistem ki işlədir, istər Expo ola, Windows 7 ola, ya Vista ola, bunlar ya 32 bitdirlər, ya 64 bit. Əksəriyyət ki biz işlədirik 32 bitdir. O 7 bilgisayarlar ki var, onların RAM-ı 3 GB-dən üstədir, 4 GB, ya 5 GB, 6 GB. Onlar məmulən onların operativ sistemi, yəni Windows-u olur 64 bit. Əgər sizinki 32 olsa, 64-ü də vursaz yendirəz, yükləyəz, o yükləməz. Bəs biz bu, şimdi mənimki 32-dir, mən elə vururam 32-nin üstünə ki, onu yendirəm dərvaqa. Bəli. Burada run, şoru vuracaqsınız. Burada install'ı vuracaqsınız, bestilər yükləyə. Çünki mənim bu proqram varımdır da bunu yükləmirəm. Bu da çox sadədir. İnstall edəcəksiniz, sonra otomat özü bunun vasitəsi ilə o zip proqramları aça bilərsiniz. İndi gedirik serveri mesela yaradaq. Serveri yaratmaq üçün burada yazın, gedin Google-un axtarışına yazın WAMP. Sadə kələmədir. İcazə ver. Budur. WAMP. Bunu yazsanız bu cür bir səhifə açılacaq. Birinci alternativa vurun. Gələcək bu səhifə açılacaq. Əlbəttə eləyə bilərsiniz, bu üstə adresi ilə yazasınız. Elə bir başa gedəsiniz bu səhifəyə. İcazə verin mən. Budur, bir yaxşı görsənsin. Bu www.wampserver.com. Çox sadə bir rəvan adresdir. Sonra gəlsə sağ alda yazıb latest release. WAMP server 2, budur bax. Bunu vuracağıq. Burada vəsatda download-dur. Download-u vuracağıq. Burada yazdı ki your WAMP server download will start shortly. Tez bu açılacaq. Bəli, mən vurdum bunu. İndi bir 2 saniyə bu hazır olacaq. Budur, bu cürdür. İndi bu gənə də run-ı vuracağıq. Next-i vuracağıq. I accept the agreement. Yəni mən müqavilənaməni qəbul edirəm. Next-i vuracağıq. Bu yeri də mühümdür ki, yadınıza gələr ki, bu yerə çünki gedib burada faylı qoyacaqsınız. Bu əhəmiyyəti var ki, bu yeri biləsiniz. Bu gedib hard diskə düşüb. Əlbəttə sonra mən bunu göstərəcəyəm. Next. Burada 2 dənə ikon zatlı flash qoyuram ki, onun ikonu görsənə və açılaq dərvaqa. Next. Install. İndi bu başladı install. Yəni burada bir dənə çətin bir şey yoxdur. Məmuli bir, sadə bir proqramdır. Fəqət orada vurursunuz ki, mən müqavilənaməni qəbul edirəm. Next-i vurursunuz. Bu başlayır bu proqramı yazar. Yəni bu proqram hazır olandan sonra, biz yendirəndən sonra
Demək ola bilər biz bu sadəlikdə serverimizi yaratmışıq. Serverimizi yaratmışıq. Bu 3-cü dərsimiz olacaq. Necə biz databası bərpa eləyək. Bu cür bir pəncərə açılsa, cancel-i vurun. Bəli. Yenə də bir pəncərə açıldı. Sadə next, finish. Finish-i vur. Bu indi bunu mən bağlıram. Burada gəlsəz bu sağ tərəfdə bilgisayarın aşağıda icazə verin mən zoom eləyim. Budur. Bu cür bir ikon düşəcək. Bu ikonun üstünə klik eləsəz, bir dənə bu cür pəncərə açılacaq. Yəni bu localhost-u vursaz, localhost üstə bu cür bir səhifə açılacaq. Bunun mənası odur ki, biz serveri yaratmışıq, serverimiz işləyir. Siz bu cür bir səhifəni görsəniz. Hər halda biz indi serveri demək ola bilər yaratdıq. Siz baxsaz sol əldə bunun da zadı var. Nəməsi? İkonu var. Vampsel. Bu bilirsiniz hara gedib düşüb. Onu icazənizlə mən görsədim. My Computer. Burada elə bu dəfələrlə siz görübsünüz. Burada local disk deyirlər. Local hard disk. Bunun üstünə klik eləsəz. Bu niyə açmır? Bu kilit eləyib, bu proqram mənim bilgisayarımın vəziyyəti xoşdur. İndi bunu açmaqda biraz zəhmətə düşdü. Mən yenidən bunu vurum. Bəli, gedib orada düşüb. Hər halda indi mən açamıram. O VAMP, bir dənə VAMP adında bu sarı məpdir. Gedib düşüb, ora demək ola bilər bizim serverimiz. Bəs biz serverimizi yaratdıq. 3-cü dərsdə mən databasın barəsində sizinlə danışacağam necə yaratmaq. Sağ olasınız, var olasınız, mən bu qədər.